Paytaxtda isə çoban güllə yarası ilə xəstəxanaya gətirilib. Hadisə Qaradağ rayonu Qobustan qəsəbəsində qeydə alınıb. 40 yaşlı Mirşah Rəhimov odlu silahdan açılan atəş nəticəsində sağ ayağından yaralanıb. O, təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Həkimlər onun vəziyyətini orta ağır kimi qiymətləndirirlər. Hadisə barədə polis məlumat alıb, polisə məlumat verilib. Faktla bağlı Qaradağ rayon polis idarəsində araşdırma aparılır.